Xoş gördük Xəyal xanım. Xoş gördük. Mən istəyərdim ki, siz biraz bizə özünüz barədə məlumat verəsiniz. Mən biraz sosial şəbəkəyə baxdım, bəzi videolara baxdım, kontentinə baxdım. Biraz çaşbaş qaldım açıq. Aha, niyə çaşbaş qaldınız? Profildə yazılıb Theta Healing, nə bilim, psixologiya ilə əlaqəli və s. Sertifikatlar, aldığım bilgi. Mən sizə bir şey deyim, əgər bir psixoloq təkcə bir diplomu universiteti bitirib gəlirsə, o bu gün bir adamla belə çalışa bilməz. Onun aldığı bilgilər, texnikalar, onlar hamısı universitetdə heç biri olmur. Hamısı sonradan öyrənilir. Mən də nə gözəl ki, İstənilən sənət elə deyil. Birinci teoriyanı öyrənirsən, sonra praktikaya keçirsən, hə? Yox. Hansı sənətdə teoriya öyrənirsən və hazır kadra çevirirsən? Məsəl üçün ədəbiyyat müəllimi, rus dili müəllimi, bunlar bilgini alırlar, sonra gedib müəllimə çalışa bilərlər, amma bizdə elə deyil. Yəni praktikası olmayan müəllimə, praktikası olan müəllimə ilə eyni səviyyədədir. O birinci sinifdə uşağı götürəcək, ibtidai siniflərdə. Orada praktikasını yığıb yüksələ qalxacaq. Deməli, istənilən sənəti universiteti qurtarandan sonra praktika praktika birinci lazımdır. sinifə Yaxşı olmaz. dərsi verə bilər. Yenə də verə bilər. Amma Psixoloq bizdə elə deyil. Qutaran kimi psixoloq sessiya verə bilər də. Amma yaxşı olacaqmı sual altında. Psixoloq bu gün bitirsin universiteti, ver ona bir dənə çiy adam, problemli insan. Onun heç bir Yaxşı, müəllimə qurtarandan sonra sən əlbəttə ki, bir problemli şagird ona verəndə onu yaxşı öyrədə bilir. Mən sizə bir şey deyim, bir məktəbli yaxşı bitirirsə məktəbi, rus dili ədəbiyyatın məktəb vaxtı yaxşı oxuyursa, o istənilən ibtidai sinifi rahat şəkildə hazırlaya bilər. Baxın, yaxşı belə deyək. Bir şey bilməklə onu öyrətmək eyni şeydir. Yəni hər adam bildiyi şeyi yaxşı öyrədə bilirmi, yoxsa pedaqogika ayrıca bir bacarıqdır? Hər bir şeylədir. Bax, bu sizdə satışdır da, düzdür? Biri o da, hə. Aha. Siz onu təcrübə ilə öyrənmisiniz və necə yolla onu sizə qalır. Amma hər kəs o bilgi belə olsa onu təqdim edib üzə çıxarda bilmir. Çiy qalır, material içində çiy qalır, onu üzə çıxara bilmir. Sizcə niyə? Burada niyə? Sizcə niyə? Mənim öz versiyam var. Mən sizdən soruşuram. Sizcə niyə? Çünki biz fərqli insanlarıq. Bizim fərqli keyfiyyətlərimiz var, fərqli meyllərimiz var. Amma hamı danışa bilirik, bir dəqiqə. Hər kəs danışa bilir. Yox, lal adamlar da var. Biz danışanları deyirik. Danışa bilən niyə Toğrul kimi bir şey sata bilmir? Niyə? Çünki Toğrulda olan məlumatların hamısı onda yoxdur. Amma Toğrul həmişə belə olmayıb. Əlbəttə ki. Ay sağ ol. O sifdə o çiy Toğrul niyə bu addımı ata bilib, başqası ata bilmir? Çünki Toğrul cəsarətlidir. Ay sağ ol, cəsarət. Cəsarəti nə verir? Cəsarət çox şeydir. Cəsarət özgüvənsiz insanda yoxdur. İnsan çəkinir, bir dəqiqə. İnsan çəkinir, düşünür. Mənim haqqımda nə danışarlar, nə düşünərlər, pis başa düşərlər. Çünki onun fikir asılılığı var. İnsanlar nə düşünər, onu basır. Və o niyə yaranıb, nə üçün yaranıb, bu başqa məsələdir. Girməyək psixologiyaya. Sadəcə deməyim odur ki, cəsarətli insan bu gün belə tamam pul qazanmaq istəyir, universitetdə oxuyur, 1-ci, 2-ci kursda gedir ofisiant işləyir. Cəsarətlidir. Orada qalmayacaq. O çox yüksək pozisiyalarda olacaq. Çünki onun cəsarəti var. Bu gün ana-atadan asılı deyil, valideynləri də ola bilər. Amma gedirsə, öz ağlıyla girir, tələbəliylə gedir ofisiantlığından pul qazanırsa, o insan sabah başqa yerlərə, tanımadığı yerlərə, komfortdan çıxdığı yerlərə addım atacaq. Qorxmur. Qorxacağı yoxdur. Amma insan da var ki, misal deyirəm, onun gələcəkdə çatdığı yerin peşəkarıdır. Nə barədə? Bilgi barədə. Amma qətiyyən heç vaxt o səviyyəyə çatmayacaq. Çünki insan hər şeyi içində saxlayır. Qorxur, səsi çıxmır. Hətta bir dənə baxın. Kasıb varlı və daxili güclü varlı insan. Onların belə səsi fərqli çıxır. İkisinin də səsi yüksəkdən gəlir. Kasıb varlı içindəki kasıblığı göstərir ki, sən oradan gəlmirsən və bir bilgin yoxdur, qalxa gedirsən, amma hara gedirsən bilinmir, qazanır o pulu. Daxili varlı insan. Daxili kasıb nədir mahiyyəti? Daxili varlı insan hər şeyə çox açıqdır. Bu bir. Yəni ki, daxilən varlıdır, amma əslində kasıbdır. Xeyr, daxilən varlıdır və həyatda da varlıdır. Onu prosta varlı deyək də, daxilini. Yox, varlıların iki növü var deyil. Hə, daxili kasıb varlı, daxili varlı. O hansısa bir addımların sayəsində. İndi yaxşı belə deyək, cəmiyyət üçün və həmin o varlı insanların həyat keyfiyyəti üçün
Çoxmu önəmi var bu daxilində varlıdır yoxsa kasıbdır? Sən qabağında oturanda bir dəqiqə, sən qabağında oturanda ən azı başa düşürsən ki, qabağındakı kimdir və onunla necə danışmaq olar. Mən bu gün təlimə gedəndə hansısa şirkət sahibindən danışanda, mən işçiləri tanımasam, mən bilirəm ki, onun işçiləri necədir. Çünki sahibkar nədirsə, onun frekansına, onun enerjisinə, onun daxilinə, onun gücünə onun işçiləri yığışır. Bir insan cahildirsə, onun işçisi, ona tabe olan insan, demirəm 5% bəlkə məcburiyyətdən, acından ölməsin deyə ona da normal baxıram. İnşallah o da oradan çıxacaq. O orada özünü diskomfort hiss edir. O başa düşür ki, bura mənim yerim deyil və gecə tezi var, oradan çıxacaq. Amma bir insan var ki, məsəl üçün, bir dənə bir yerdə satıcı götürə işləyir də, qızıl satır. Amma görür ki, müdiriyyəti daxili varlı insandır. Ola bilər o bugün demirəm milyonlar, mən ölçmürəm pulu mindən, yoxsa milyonlardan. Daxili varlılıq o deyil. Sən nə qədər istəsən o qədər qazanacaqsan. Gəlin biraz sizə qayıdaq. Yəni ki, ilk növbə biz başa düşək ki, siz özünüzü necə görürsünüz? Yəni deyəndə ki, xəyali kimdir? Sizin cavabınız nədir? Təlimçi, insanların inkişafı ilə məşğul olan mentor. Necə olub gəldiniz bura? Çox belə deyim, ilk öncə özümdən başladı. Dibləri görərək. Yəni insan bəzən bir diblər yaşayır, çöküşlər, dönüşlər hətta deyim ki, insan bir şey yaşayır və o ağır bir şeylər, hətta intihara qədər düşünürsən o an. Amma orada qaldım. Səbəbim də oğlumdur. Təşəkkür edirəm oğluma ki, o həyatdadır. O olmasaydı mən cəhd eləyərdim. Cəhd eləyərdim. Buna əminəm ki, o dövrdə o psixologiyam. Mən qızımı itirmişəm, qızımın ilində anamı itirmişəm. Sonra yoldaşımdan ayrılmışam və o 3 il mənim həyatımda bir dənə bəlkə bir döngü idi, 180 dərəcə həyatım dəyişdi və özümü bilirsiniz necə hiss edirdim. O balığı atarlar suya, sudan qırağa, alınırsa yaşa. Oğluma görə bugün buradayım. Sначала psixologiya, bir ilk öncə psixologiya. Psixologiyadan anladım ki, başqa bir şey var. Hər kəsin bilmirəm bu sualı verir yoxsa yox, məndə var idi ki, mənim missiyam nədir? Mən bu həyata elə belə gəlməmişəm. Hər kəs, yəni mən düşünürəm ki, biz sırf ailəmiz üçün gəlməli idisə bu dünyaya, yəni mən ailəmi qaldırmaq, aləm, onda mən niyə bir dənə adada doğulmadım və yaxud orada da bir yar tapmadım və balaca bir cəmiyyətdə. Yəni mən burada varamsa, bu infrastruktur olan mükəmməl bir Bakıdayamsa və Sumqayıtda doğulmuşam mən. Yəni mən adada doğulmamışam. Burada doğulmuşamsa mənim bir missiyam var. Mən Sankt-Peterburqda böyümüşəm. Amma həmçində Singapurda doğulmamısınız, New Yorkda doğulmamısınız. Niyə iminə mən buradayım? Mən qayıtdım. Yəni daha yaxşı da ola bilərdi də. Amma mənə görə bura yaxşıdır. Mən buranı heç çox pis demirəm. Mənə görə mən demirəm pisdir. Mənim cənnətim buradır. Yəni o bayaqlar sayılan. Mənə Singapura getməyə ehtiyac yoxdur ki, onun üçün yetəri qədər pul qazan, Singapura get gör, qayıt. Bura mənim üçün bura doğmadır. Burada sizcə Singapura gedib yaşamaq üçün, gedib qayıtmağa demirəm. Kifayət qədər pul qazanmaq imkanları var? Var. Bakıda çoxlu pul qazanmaq olar. Mən sizə qısa bir şey deyim ki, kasıb düşüncə və varlı düşüncə. Mən məndən qat-qat professional bir təlimçi tanıyıram. O təlimçi ilə ortaq bir təlimimiz olacaq. Biz qiymət haqqında danışanda, mən normal aldığım, təlimlərdə aldığım məbləğə deyəndə, insan mənə qayıtdı dedi ki, sən nə danışırsan, o pulu bizə verməzdir. Və başa düşürəm ki, bu bunun özünə icazə verməməkdir. Çünki insan peşəkardır. İnsan deyirəm, mən bunu boynuma alıram, mənim müəllimimdir, mən ona çox şey öyrənmişəm. Amma insan özünə pul barədə bu bariyeri keçib icazə vermir ki, mən daha çoxunu qazana bilərəm. Tərsinə ola bilərmi ki, o daha professional olduğuna görə, daha təcrübəli olduğuna görə bazarda hər şeyin obyektiv qiymətini bilir. Siz isə aqressivsiz və özgüvəniniz əldə etdiyiniz nailiyyətlərdən aşırı çoxdur. Ona görə də o istədiyiniz rəqəmi deyə bilirsiniz. Amma indi bir şey deyim. Mən almışam, qazanıram, o təlimlərimdə var. Nəticə. Amma o deməkdir ki, o verilən dəyərlə qayıdırıq cəsarətə. Bu həyatı cəsarətli insanlar qazanır.
Cəsarətin Həmişə yox. yoxdursa, yox. Belə deyək, baxın, işimdə mən elədir. maşın satıram. Bu nə bilim Prado'dur tutaq ki. Bunun bazar dəyəri 30.000 manatdır. Aha. Mənim cəsarətim çoxdur. Gəlir neçədir? Deyirəm 100.000 manat. Niyə? İnandırım Mən 30.000 manatı sizə pul ki, saymıram. Sən İnanc. onu eləsən də eləməsən də bunun bazar dəyəri 30-dur. Sən indi bir lox tapıb onu 100-ə sata bilərsən. Lox deyil. O deməkdir ki, İnanc. onun dəyəri 100 oldu. Məndən soruşursunuzsa, mən sizə peşəmlə deyim də. Mən düşünürəmsə mən onu 100-ə satacağam. Gecə tezə o insan tapılacaq. O lox deyil. Mən döndürəm də, lox hər yerdə var. Siz niyə lox deyirsiniz insanlara? İnsanlara lox demək o deyil. Hər satıcının bir alıcısı var. Mən belə baxıram. Razıyam. Bir şirkət sahibinə gedirəm, mən qiymətimi deyirəm. Kökdür, 200 kilodur. Aha. Mən özüm gicliyə qoyum ki, bu arıqdır. O kök arvadı alan da olacaq, aydın məsələdir. Amma bu kökdür də, bunun adı kökdür. O kiminsə zövqünə uyğundur. Tamam, amma yenə kökdür də. Bu zövqünə uyğun olanda arıqlamır ki. Mən onun köklüyünə qarışmıram ki. O istəsə, o xanım. Sən insana niyə lox deyirsən? Lox insan var da dünyada. Mən lox deməzdim. Yox, yenə deyirəm, kök insan var həyatda, var. Bəzən o lox dediyiniz insan saf insan. Saf, loxda inanan, hər şey inanan. Qısaca oradan gəlmişəm. Bu arada özüm hər bir şeyə inanan bir insan olmuşam. Amma həyatda dərslər al-ala. Biz boş-boşuna bir hadisəni yaşamırıq. Əgər mənim həyatımda bir hadisə baş verdisə, mən məsəl üçün oldu bitdi, oldu bitdi. Xeyr. Niyə bu sorğuluyuram? Bu niyə mənim həyatımda baş verdi? Mən niyə bunu yaşadım? Niyə eyni bir situasiyalar həyatımda təkrarlanır? Bir insan bunu sorğulamırsa, əlbəttə o loxdur. Siz dediyiniz kimi safdır, elə orada da qalacaq. Nə oldu, sərdən lox yox idi, indi var? Siz deyirsiniz də var. Mən deyirəm saf insandır, böyüyür oradan. Amma insan var ki, dərslərin alır. Bir dərs, iki dərs çoxdur ya, onlar illərlə çəkən dərslərdir. O bir günə olmur. Anlayır ki, yox, mən nəyisə doğru eləmirəm. Mən nəyisə doğru eləmirəm. Mən həyatımın bütün məsuliyyətini öz üzərimə götürmüşəm. Mənə görə çox absurd olar ki, xəyalə desin ki, filan yerdə pis adam var, filan yerdə yaxşı adam var. Mənim qabağıma çıxan odur və yaxud budur. Bir dəqiqə stop. Sənin qabağına nə çıxırsa, sənin məsuliyyətindir. Sən hər bir şeyə həyatında nə baş versin, cavab deyirsən. Cavab deyim. Mənim qabağıma budur. Hər bir şeyə. Bax, mən şəxsən sorğuluyuram. Hər bir şey. Misal üçün, bir misal çəkək də. Mən tutaq ki, təyyarəyə minirəm, bir yerə uçuram. Təyyarənin bir motoru xarab olur. Onun məsuliyyəti məndədir sizcə? Əlbəttə. Mən nəyi səhv eləmişəm? Motorluq deyil məsələ. Yox, mən nəyi səhv elədim ki, mən o vəziyyətdə gəldim. Ay, sağ olun. Siz bilmirsiniz axı. Siz analiz eləmirsiniz axı. Məsəl üçün, indi bilmirəm də oradakı insanlar sağ qalacaqlar, yoxsa öləcəklər. Tutaq ki, sağ qalacaqlar. Amma mən motoru xarab bir təyyarəyə oturmuşam. Burada mən nəyi eləyə bilərdim? Nə məndən asılı olardı ki, mən o hadisəni yaşamayaydım. Olmaz. Amma niyə qazanmışam? Yox, amma niyə qazanmışam? Bunu mən qazanmışam. Yaxşı, niyə qazanmışam? Hansısa bir addımlarınız, siz orada o 5 dəqiqə qısa götürəm də 5 dəqiqə, 10 dəqiqə həyəcan yaşadınız da. Ölüm qorxusu, panik ataka falan və s. və s. Orada mən deyirəm ki, mən bunu niyə yaşadım? Ehtiyatsızlıqda deyil, yox, xeyr. Samolyotdur, lüboy samolyota minə bilərsən. Bəlkə sən geri dönüş baxasan, eləyib özünə baxasan. Çünki hər bir hadisə ya sənin aynandır, ya da sənin dərsindir. Mən bunu niyə yaşadım? Bəlkə mən sıradan ailəmə, dostlarıma yaşadığım orada o 5 dəqiqəlik stres halı var idi. Yaşadıram. Həyatda mənə görə, mənim psixologiyam araşdırıqda bu dəqiqə. Hər şey balansdır. Əgər mən 15-10 dəqiqə bu mühərrik xarab olubsa, mənə görə. Məsələ o deyil. Siz fiziki baxırsınız. Yox, mən bu misaldır da, misal üzərindən gedirik. Yəni mənə görə mən oturub orada araşdırmam ki, aman Allahım, mən həyatımda nəyi səhv elədim ki, mən bu stresi yaşadım. Mən deyirəm ki, texniki baxış düzgün keçirilmir. Siz atırsınız onun bunun üstünə də filan kəs elədi, motora yaxşı baxılmadı, o oldu, bu oldu. Günahkar hamıdır, məndən başqa. Yox, bu vəziyyətdə. Elə vəziyyət var, mən deyirəm ki, mən günahkaram. Mən Allaha inanıram. Mən özümdən danışıram. Tamam, sizin onda dediyiniz şey bağlanır. Çəkirəm samolyota. Mən Allaha inanıram. Allaha təmənnasız inanıram. Həyatımda nə baş versə onun sayəsində. Hansı Allaha? Mən inandığım, yəni mən müsəlmanam, Allaha inanıram. Yəni İslam dininə inanırsınız. Mən namaz qılan deyiləm, amma Allahıma. Necə olur ki, Allah deyir ki, qıl, qılmır. Bir dəqiqə, xahiş edirəm.
Dinə girmirəm. Heç bir din söhbəti də eləməyəcəm. Başqa bir şey danışıram. Mən Allaha inanıram və Allahı sorğulamaq o deməkdir ki, mən o samolyota mindim. Allah o hadisədə gözümü yumdu. Necə icazə verdi mənə o bilet alınsın? Necə icazə verdi mən ora oturum? Bəlkə səndən xoşu gəlmir ona görə. Məndən hamının xoşu gəlir. Allah da məni hamıdan çox sevir. Amma məsələ bundadır ki, xəyalə bunu niyə yaşayır? Bir sorğula. Baxın, Fələstində bu dəqiqə uşaqlar, böyüklər, qocalar, qadınlar hamısı bomba altında ölür. Və yaxud zorlanır və s. Mən orada doğulmamışam. Yox, biz bəla dedik ki, bu hər şey bizim özümüzdən asılıdır. Onlar nə eləmişdilər ki, özləri başlarına bu fəlakət gəlir və yaxud Allah niyə icazə verir ki, onlar o cür əziyyət çəksinlər, əzab çəksinlər? Heç bir ruh bura təsadüfi gəlmir. Hər bir ruh bura gəlməmiş, bütün həyatını seçib, hətta görüb. Dejavu dediyimiz hallar elə belə beynin bir motorikası deyil, birdən-birə nəyisə xatırladım. Mən bütün həyatımı izləmişəm. Hər kəs bura gəlməmiş, bütün həyatını izləyib və bunu ruh özü seçib. Dərslərini də seçib, imtahanlarını da seçib, insanları da seçib. Və ona görə də mən samolyota minəndə və o avariya situasiyanı yaşayanda xəylə sən bunu yaşadın. Burada nə remont işinə baxan, nə samolyotu idarə edən heç kimin heç bir günahı yoxdur. Ümumiyyətlə günahlandırmaq ən böyük zəiflikdir. İnsan kimisə günahlandırırsa inkişafdan çox uzaqdır. Sənin həyatıva gəlib də, sənin başına gəlib bu hadisə. Günahlandırma hissi ən çox bir sarda görürəm. Biri gəlir deyir ki, filan kəsdə bir şey məni qıcıqlandırır. Deyirəm, stop. Nə edirsən onda? Deyir, başlayıram ondan aşırı emosional danışıram. Sən niyə belə dedin? Sən niyə belə elədin? Deyirəm, stop. Sən içində emosiyanı idarə etmədiyin an, məsuliyyət səndədir. Bu sənin emosiyandır. Toğrulun da oturub başa düşür xəyalə nə yaşayır? Yox. Mənim emosiyam Toğrulun nəyinəsə qıcıqlananda özümə sual verməliyəm. Toğrulun bu hərəkəti səni niyə qıcıqlandırdı? Bu Toğruldur. Niyə səni bu qıcıqlandırır? Bəlkə Toğrul daha cəsarətlidir və yaxud daha həyatda istədiyinə daha tez çatıb. Deməli, məsələ kimdədir? Toğruldadır, yoxsa səndədir? Səndədir. Tamam, Toğrul səni qıcıqlandırdı. Bu sənin emosiyandır. Sənin vəbşə Toğrula bir kəlmə o haqda deməyin heç bir sözün məntiqi yoxdur da, deyə bilmərsən. Amma sual ver. Nə xoşuna gəlmədi Toğrulda? Daha çox cəsarətli olmağı, get cəsarətli ol. Get addım at. Daha çox başarılı olmağı, get addım at. Lazım olan insanlarla danış, qabağa get. Səni tutan kimdir? Toğrul sənə mane törədir. Bir insan öz emosiyasını idarə etmir, egoizmin dərəcəsinə baxın ki, düşür onun üstünə ki, sən niyə beləsən? Qardaş, stop. Necə beləyəm? Sənə nə var o necədir? Sən kimsən? Onun böyüdüyü sosial həyatı ayrı, valideynləri ayrı. Sən onunla da bacı qardaş olsan, bağçavız, mühitviz, get-gedə aralanır. Necə olur bir ailədə fərqli-fərqli uşaqlar doğulur? Qardaş, emosiyalarını idarə etməyi bacar. Sən bunu bacarmırsansa, o egovu cəmaata püskürməklə deyil. Sən özünü, sən cəmiyyətə nəsə vermək istəyəndə stop elə, bir özünə qayıt. Sən öz xırda emosiyalarını burada içində, daxilində idarə edə bilmirsən. Səndə nə olacaq? Nə olacaq səndən? O dedisi daxili milyoner. Daxili milyoner, daxili varlı, hətta daxili varlı və fiziki maddi. Bir dəqiqə. 1 milyonçu hansı ki maddi milyonçudur və daxili, mən dediyim kimi. Onu heç kim heç bir şəkildə qıcıqlandıra bilməz. Onun savadı, bilgisi yetəri qədər çoxdur ki, qabağındakı cahili hiss eləsin. Və cahili görürəmsə mən qabağımda, deyirəm ki, xeylə, stop. Qabağındakı cahildir. Sən nə çalışırsan? Sən ona nə verə bilərsən? Nəysə, istəsən denin. Halbuki cahilə enerjimi sərf eləmirəm, izah eləyəcəm niyə. Açıq olan insan xırda bir sözü ilə, addımı ilə mənə hiss elətdirir ki, bəli, mən açığa məlumata götürürəm. Yox da insan qabağında oturur,
və öz fikirlərin, bax bir ramkalar var da qrup özü üçün. Mənim ramkam yoxdur, mən açığam da. Ramka olanda mən özümü bağlayıram. Sual vermək istəyirəm o insana ki, sən doğulandan qaşıq tuta bilmirdin. Doğrumu? Öyrədiblər sənə. Bəs necə olur da biri gəlir sənə deyir ki, bax məndə daha cool bir şey var. Sən deyirsən, yo, bir dəqiqə stop, mənim biliklərim mənim üçün yetər. Yetməz. Verir də, bunu Allah sənə verir. Daha çox bilgi. Baxın da, daha çox bilgini Allah verir və sizin inandığınız İslam dininin Allahı deyir ki, bu bilgini mən Quran formasında sizə çatdırıram. Xahiş edirəm bunu oxuyun və buna riayət edin. O bir dəqiqə, mən ora girmirəm. Niyə? Kim namaz qılır, qılmır? Yox, kimi hər demirəm. kəsin, baxın, doğru, orada ikili standart olmaz. Yəni bir şey ya ağdır, ya qaradır. Bir dəqiqə, orada hər kəsin seçimi var. Məcburiyyət var bizim dinimizdə. Bəli. Yoxdur. Xeyr. Heç kimi dəşə elə olur ki, dində olan kişi qadınla evlənir, hansı ki heç müsəlman da deyil. Onun istəyinə müsəlman olur. Soruşur, istəyirsən? Bax, mən istəyirəm. Hə, namaz qılmağı heç bir kişi vadar edə bilməz ki, get də, vay, sən namaz qılmalısan. Onu kişi vadar eləmiş, o Allahın əmridir. Bir dəqiqə, Allahın əmri nə? Məcburiyyətdirmi? Bacarırsansa, bəlkə də həyatımda elə bir insan yoxdur. Yəni, hər kəs oturub qalxa bilir. Mənim üçün bu dəqiqə vacib deyil, amma kimsə bəlkə sabah. O birsinə yaxşır, belə deyim, baxın. Bir dəqiqə, atanız var. Mənim atam dünyasını dəyişir. Başa düşürəm, yox. Yəni, bir adamın atası var. Atasına hörmət edir. Deyir ki, ata, mən sənə hörmət edirəm. Aha. Atası da deyir ki, qızım, əgər mənə hörmət edirsənsə, xahiş eləyirəm, evdən gedəndə gecə saat 3-də qayıtma evə, 10-da qayıt. Sən də qayıdırsan səhər saat 5-də. Amma bu nisbi məsələdir. Yox, deyirsən ki, amma mən sənə hörmət edirəm axı. Mən sənə hörmət edirəm, amma 5-də qayıtmaq istədim də, nə olacaq? Siz dediyiniz də həmin hamısı nisbi məsələlərdir. Valideyn də var ki, deyir ki, sən məni çox istəyirsənsə filan kəslə evlən. Bu mənim üçün absurddur. Absurddur, bu hörmətlə bağlı deyil. Bu mən ata bu manipulyasiyadır. Mən ata şəxsiyyət olaraq öz istədiyim həyatı yaşamamışam və bunu sənə yaşadıram. Başa düşdüm. Atası əgər deyirsən ki, məni sevirsənsə, bu kişiyə ərə get. Bu nədir? Manipulyasiyadır, düzdür? Yəni atası bir şey istəyir qızından. Manipulyasiya da deyil. Bu bilirsiz nədir? Təhdiddir. Heç kimin haqqı yoxdur, həyatı seçimidir. Yox, başa düşürəm, onu qoyuruq qırağa. Manipulyasiya odur ki, bu hərəkətin adı nədir? Yox, əgər desə ki, məni sevirsənsə ona get, bu manipulyasiyadır. Aha. Amma bu sənin yer və qərar verirsə, bu sənin azadlığını seçim və əlindən alır. Əlbəttə. Deməli bu iki şeydən biridir. Ya manipulyasiyadır, ya da sənin azadlığın əlindən alınmasıdır. Düzdür? Amma valideynlər unudurlar bir dəqiqə. Siz icazə vermirsə mən fikrimi bildirim. Hə, deyin. Əgər valideyn deyirsə ki, qızım, əgər məni sevirsənsə, bu kişiyə ərə get. Sevgi. Bir dəqiqə, icazə verin fikrimi deyin də. İcazə verin. Yox, bir icazə verin. Mən fikir bildirmək istəyirəm. Siz heç bilmirsiniz mən nə deyəcəm, elə deyirsiniz. Bax, bir valideyn əgər qızına deyirsə ki, məni sevirsənsə bu kişiyə ərə get. Bu ya manipulyasiyadır, ya sənin azadlığın əlindən almasıdır. Əlbəttə. Düzdür? Düzdür. Allah da deyir ki, əgər məni sevirsənsə, Quranda. Harda deyib? Quranda. Göstərin mənə yazılıb ki, yoxsa Quran Allah tərəfindən göndərildi. Nə inanmırsınız? Yazdığını göstərin ki, məcbursan ha. İstəyin olmadan namaz qılmalısan və s. və s. Göstərin onu mənə. Yanımda Quran olsaydı göstərərdim. İndi çıxanda açaram telefonda göstərərəm. Yəni oradakı məcburiyyətdir. Yəni ümumiyyətlə Allahın əmrləri var orada ki, bax məni inansın la ilahə illallah, nə bilim necə idi o? La ilahə illallah Muhammedur Resulullah, hə? Onu deyirsən ki, sən təksən, sən mövcudsan, mən sənə inanıram. Ondan sonra da deyir ki, əgər inanırsansa ki, mən varam, bax, bu şeyləri eləməlisən, bunun barədə bütün kitab yazır. Orada seçim var. Sən o kitabların heç birində eləmirsən, deyirsən ki, amma mən inanıram. Mən düşünürəm yox, ki, mən bir sözümü danışıram. Onda belə çıxır ki, Allah ya manipulyatordur, ya da sənin azadlığı əlindən alır. Ümumiyyətlə, mənim düşündüyüm Allah, hər kəsin inandığı bir Allah var da içində, hər kəsin təsvir etdiyi. Mənim düşündüyüm Allah təmənnasız səni çox sevir. Təmənnasız hər dəfə nə qədər ki ona müraciət eləyirsən, hər dəfə arxandadır və istədiklərini sənə verir. Mən əvvəl düşüncə gücünü anlamırdım, heç anlamırdım da başım çıxmadığım vaxtlar danışıram sizə 11-ci sinifdən. Bir şey deyəcəm, inancdan danışacağam. Mən də namaz qılmışam o dövrlərdə də, indi də qılmıram.
nə də Heç vaxt qılmamışam. İnancım da yüksək olmayıb. Aha. Mən atamı itirdim. Atamın ilk cüməsində getdim imtahan verməyə universitetə. Mən prosta girdim yol üstü bir məscidə və doğrudan da içdən dua elədim. İçdən o qədər, yəni hamıdan çox mən inanırdım buna. Aha. Sonda da imtahanın sonu bilirsiniz necə oldu? Mən gecikdim, gec doldurduğum üçün bilmirəm o xanım kim idi. Aldım vərəqi, o qaralama vərəqi ümumiyyətlə cırdı atdı. Evə qaydanda bir şey ki, düşünün, yaz evidir, nə vəziyyətdə olar. Hamı soruşdu, nə qədər yazmısan? Dedim, mama mən girəcəm. Dedi, bəs vərəqin hardadır? Bir müəllimlərə yoxlatdıraq. Dedim, anam, vərəqi cırıb atdılar da. Mama, hamı qohumlar qızışdırdılar ki, xəylə yalan danışır. Vərəq cırılıb atılmayıb, amma doğrudan da cırılıb atıldı və mən universitetə daxil oldum. Bu bir. İkincisi, axırıncı kursdan deyəcəm. Müəyyən bir pul istəmişlər bizdə diplom işinə görə. Deməyəcəm hansı universitetinə nə. Pulun hamısı məndə var idi. Üstündən xərcləmişdim. Anam hamısını vermişdi. Amma mən xərcləmişdim. Müəllimə də elə idi ki, 100 manat nədir belə keçəcək düşüncədə deyildi. Yenə yol üstü tutdum. Onda düşünürdüm ki, Allah yalnız məsciddədir. Getdim məscidə, yalvardım ki, Allah qurban ol, mənim başqa çıxışım yoxdur, diplomu verməyəcəklər. Getdim, girdim, hər dəfə gördüyüm iş bir müəllimlə. Dedim ki, budur. Gedin müəlliməyə deyin ki, olanım budur. İki dənə şey deyim. Birincisi, əgər Allaha dua eləməklə, tam içəridən, səmimi dua eləməklə həyatda hər şey əldə eləmək olursa... Mən eləmişəm. Tamam da, əgər olursa, mən də milyardlar istəyirəm. Mən əgər səhərdən axşama, mən səmimi istəyirəm, həqiqətən istəyirəm. Addımda atmaq lazımdır axı. İndi bu ya Allahdan asılıdır, ya məndən asılıdır. İkisindən biridir də. Allahdan istəyirsən, amma oturub amma sonra gəlib özüm meditasiya pozisiyasında oturub, ay Allah, hər şey mənə gəlsin. Necə gəlsin? Başıva töksünlərmi? Sən durub çıxmalısan da çölə. Yox, bax, eləsə ki, mən iPhone istəyirəm. Gəlirəm atama deyirəm ki, ata iPhone istəyirəm. O da deyir ki, get özün al. Mən də gedirəm, işləyirəm gecə-gündüz özümə iPhone alıram. İndi bu atamın orada nə şey oldu, rol oldu ki? İstədiyi bir şeyə çata bilmir ki. O qədər və yaxud işləyirəm, ala bilmirəm, atam da almır. O işləmə daxı. Görə bir şey sənə nəsib deyirsə, Allah o qədər o yollara daş qoyur. Niyə olmayıbmı? Bir şey istəmisiniz, amma olmur. Getdikcə olmur. Dirəşmək lazım deyil. Deməli o sənin xeyrinə deyil. Deməli Allah kömək eləyə bilmir, amma mane ola bilir. Xeyr, mənə kömək də olur, lazım olan yerdən də qoruyur. Toğrul. O kömək necə köməkdir ki? Hərdən işləyir, hərdən işləmir və biz də bilmirik ki, niyə işləmir. Həmişə işləyir. Bir şey var ki, sənə xeyirli deyilsə, oradan səni saxlayacaq. Hə, deyəcək telefon radiasiyası var, sən narahat, onsa almıram. Qısa bir şey danışacağam. Xanım mənə danışdı ki, bilmirəm hansı ayədir, hansı duadır. Bunu neçə dəfə desən, bütün arzuların, xəyalların, istəklərin yerinə düşəcək. Dedi, amma bir şey də deyirəm. Mənim bir qohumum var idi. Və o neçə ildə oğlanla nişanlı idi. Hər dəfə dua edirdi ki, bunların toyu olsun, bunların toyu olsun. Nəsə olurdu, biri ölürdü, nəsə birinin başına hadisə gəlirdi. Toy uzandıqca uzanırdı. Deyir, xəylə, bilirsən axırda nə oldu? O dua işləyir. Deyirəm, bəs nədir də məsələ? Deyir, Allah onu aylarca, illərcə uzatdı. Deyirəm, amma onlar evləndi. 2 həftədən sonra oğlanı avariyada, yəni məhv oldu, öldü, getdi. Allah bax burada bizə göstərir ki, sən bir yol tutmusan, gedirsən də tamam, buna çatmaq istəyirsən. Bu yolda bunu illərcə öz üzərində işləyən insan anlayır. Bu yolda sənə durduğu yerdə daşlar çıxırsa qabağa, bu sənin üçün xeyirli deyil. Gözəl. Onun da xeyirli zamanı vardır. Gözəl. Amma indi deyil. Tamam. Vaxtı var. Siz deyirsiniz, bax burada qorudu. Mənim bir müştərim var idi. Gəldi dedi ki, Xəyli xan, mən çox səbirsiz insanam, bunu düzəltməyi, dəyişmək istəyirəm. Ən böyük də səhvim 2 il bundan əvvəl oldu. Deyirəm, hə, nə oldu? Covid vaxtı yoxlayırdılar bizi. Siz mövzunu dəyişirsiniz. Mənim fikrimi qoymursunuz. Allaha gedirəm. Yox, siz deyirsiniz ki, dua işləyir, düzdür? Əlbəttə işləyir. Əla. İşləyir. 1 ildir Fələstində hamı qırılır, hər gün dua eləyirlər. Siz bilmirsiniz. Hər gün. Siz niyə işləmir? Bilmirsiniz ki, orada hansı ruhlardır. Stop deyirəm axı. Pis ruhlar yığışıb Fələstinə. Pis, siz niyə pis yox? Yox, bunların duaları niyə qəbul olunmur? 1 ildir. Hələ vaxtı gəlməyib. Mənə görə pis insan yoxdur. Mən insanı pisə yaxşı, bu yaxşı insanlar inandıqları Allaha dua eləyirlər, acından ölə-ölə oruç tuturlar, hər gün dua eləyirlər. Siz 5 dəfə verirsə, onlar 105 dəfə eləyirlər. Bu niyə eşitmir axı? O eşidir. Hə, amma özünə eşitməməzliyə qoyur. Xeyr,
ora gedən ruh bilirdi nə üçün gedib və necə öləcək. Stop. Biz həyatımızı seçib gəlmişik. Onda biz niyə o ruh mənim əvəzimə seçim eləyib? Onda mən niyə çapalayıram ki, o səhv seçim eləyib də? Niyə Mən niyə Fələstinə salır bombanın altına əclaf? Siz əgər ruhunuzu anlasa, siz ona əclaf deyə bilmərsiniz. Burada bir problem var. Bu ruh bilir bizim üçün nə xeyirdir. Zaten mən bomba altında ölməyin nə xeyri var? Bir başa salın mənə. Məsələ bomba deyil. Nə fərqi var? Biri bombada ölür, bir də samolyotda motor yanır, öldür. Какая разница? Большая разница. Ölür insan. Biri samolyotda özü oturub, o birisinin bomba başına düşəndə özü qərar vermir. Hər kəsin fərqli ölümü var. Buna nə adəti? Başa düşmürsünüz. Siz bayladınız ki, dua işləyir. Mən deyirəm, sübut edin ki, işləyir. Ondan əvvəl də dedim ki, bütün ruhlar bura gəlməmiş, bütün həyatın bitdə serial kimi, necə ki izləyirsən, baxıb seçib gəliblər. O hardan bilirsiniz? Hardan bilirsiniz? Bilirəm. Hardan? Bilirəm. Məlumatın mənbəyi nədir? Ümumiyyətlə biraz daha çox kitab oxusaq. Hansı kitab oxumusunuz? Hər yerdə çox kitablar. Hər yerdə, hər bir kitabda bir puzzle kimi hər şey yığılır. Və bu sizə niyə qıcıqlandırır? Məsələ burdadır ki, Toğrul. Yox, siz deyirsiniz ki, bu belə işləyir. Mən də deyirəm, məlumatın mənbəyi nədir də? Bəlkə Wikipediyadan oxumusunuz. Bir söz deyim. Yox, Wikipedia sözü Yox, söhbəti deyil. mənbə nədir? Hardan bildiniz ki, ruh var? Baxın, Ruhlar öz aralarında qərar verdilər, harda doğulsunlar. Bəli, ruh var. Bildimi, hardan oxudunuz onu? Oxumaq da lazım deyil. Yuxuya gedəndə. Hə, yuxuda görmüsünüz. Bir dəqiqə. Bədən harda qalır? Kravatda. Aha. Ruh hardadır? Ruh varmı? O görən nədir? Beynimizin hansı görən? Yuxuda görən. Bəli, nədir neyron əlaqələrini öz aralarında defragmentasiyası. Budur da insan ruhla nə əlaqəsi var? Bu elmdir də, bu deyir ki, neyir dərinə gedəndə hər şeyin gedir çıxır fizikaya, fizikadan çıxır kvant fizikaya. Kvant fizikaya anlayır ki, hər şey bir işıqdır. İşıq da bizim ruhumuzdur. Ruhumuzla insanın bəzi insanların bağlantısı var. İndiki bu bədəndən söhbət gedir. Bu avatardır. Bu bildiyimiz ruhumuzun avatarıdır. Hətta mən sizə belə bir şey deyim. Fantastik kinolar deyirik, baxırıq. Uydurun da mənə bir şey. İnsanın beyni bir şey yaşamayıbsa, görməyibsə, mümkün deyil ki, onu canlandırsın. Yəni fantastika dediyimiz bir şeylər. Mən dərin mövzulara girmək istəmirəm. Avstraliya niyə bağlıdır? Nə var orada? Baxın. Planetimiz yumrudumu doğrudan, yoxsa planetlərdən başqa planetlərə keçid var? Bir dəqiqə, siz dediniz ki, görmədiyin şeyi düzəldə bilməzsən. İnsan düzəldə bilməz. Gözəl. Bu dəqiqə süni intellektdə mən desəm ki, suyun altında gitara çalan şir şəkli çək, ətrafında da pişik yüzsün. Bunu görməyib ki bu. Görməyib. Süni intellektdən danışmıram. Yox, niyə? Bir dəqiqə. Süni intellektdə Komanda verilir. Bir icazə verin də, fikrimi deyin. Doğru. İnsanlardan danışırıq. Yaxşı insan, mənə dinən ki, suyun altında çəkən, gitara çalan şir çək, mən çəkəcəm o suyu da görmüsünüz. Şiri də görmüsünüz. Amma bir yerdə görməmişəm ki, bunları. Большая разница. Mən fantastikadan yəni buna deyirlər və fantastikada elə işləyir də. Fantastika olmayan bir heyvanlar, inoplanetanlar, dinozavrlar. Okay, mən olmayan heyvan şəkli çəkə bilirəm. Çəkə bilirsiniz. Deməli, baxın, çəkə bilirsinizsə, bax burada bir şey var. Sizin ruhunuz, sizin genetikada, siz bunu görmüsünüz. Sizin fantaziyanız... Yox, hamı hər şey çəkə bilər. Başa düşmürsünüz, siz bunu elmini başa düşmədiyinizə görə belə fantastik şeylər çıxır. O sizə elə gəlir, mən başa Generativ AI, mənim sahəm süni intellektdir də. Generativ AI necə işləyir? Robotdur, mən insanlardan danışıram. İnsan olsun, biz onu insanda olanı AI-yə götürmüşük. Kreativlik nədir? Kreativlik olmayan bir şeyi yaratmaqdır. Olmayan bir şey, amma sən yarada bilməzsən nə mənada? Sən o yaratdığın yeni bir şeyin müxtəlif ingredientlərini fərqli yerlərdə görmüsən, yaşamısan, onları birləşdirib yeni bir kombinasiya düzəldirsən. Buna deyirik biz kreativlik, yəni olmayan şeyin yaradılmağı. Eyni şeydə süni intellekt eləyir. Yəni istənilən yaradılış, bundan qabağı nə varsa onun əsasında dəyişilə forma, dəyişilə gedir. Mutasiya da elədir. Təbii seçmə də elədir, bəs evolyusiya da elədir. Əvvəli olub da. Hamısı innovasiyadır. Bəs mən nə deyirəm? Başa düşdüm. Siz deyir ki, sən təzə şey yaradamazsan, fakt yaradıram axı. Təzə bir şey, bir dəqiqə stop.
Mən təzə bir şey demədim. Olmayacaq. Fantastika. Hansı ki Bax fantastika uçan maşın çəkir. O maşını da görüb, uçan obyekti görüb, birləşdirir o uçan maşın. Oldu fantastika. O ruhla nə əlaqəsi? Siz bu günü ölçürsüz. Bax bu günü də, yəni bu doğulan neçə 38 yaşınız, 37, 36 yaşınız var. 36 yaşda Toğrul nə görürsə odur. Amma mən dediyim ruhla bağlıdır. İnsan bu gün fantastik kinolar, nələr, bu hamısı ruhumuzla bağlıdır. Məlumatın mənbəyi nədir? Mənbəyi kitablardır. Hansı kitab? İnsanlar heç oxumur kitabları. Siz bugün kitabları oxusaq... Hansı kitabı oxudunuz, orada yazdı ki, ruhumuz keçmişdə nəsə görüb, sonra gəlib burada bizə fantastik kino çəkir. Harda görün, oxumusunuz onu? Mən sizə bir şey deyim. Bizim şuuraltımızda, bax şuuraltımızda, keçən dəfə verilişdə idim, şuurla bağlı və beyinlə bağlı. Şuuraltımızda məsəl üçün bir insan gəlir, deyir ki, mən sudan qorxuram. Hər şey psixoloqlar bilir ki, bunun bir mənbəyi var da bu həyatda. Bir mənbəyi var. Niyə sudan qorxur? Ya boğulub baseyndə, ya dənizdə boğulma ehtimalı var. Ya boğulanı görür. Amma insan var ki, nə qədər dərin gedirsən, heç nə çıxmır. Gedirsən, keçmiş həyata baxırsan, keçmiş ruhun yaşadığı, gördüyü, orada elə bir şeylər çıxır ki, bunu necə deyək? Bunu insan danışır. Bunun şuuraltı şuuru şəkildə bu dəqiqə sizin kimi söhbət eləmədiyimiz deyil ki, siz mənə burada nağıl uydurasınız. Hər şey uydurmaq olar da, mən də nağıl uydura bilərəm, siz də. Şuuraltı heç nə uydura bilməz. Şuuru proses, o bizim içimizdə, nənə babalardan, hardan gəlir. Hamısı beynimizdə var. Beyin bugün belə algılayır. Beyinə də mən o şuuraltıya heç vaxt şuuru şəkildə yenə bilmirəm. Göz yumulur, insan rahat olur, nəfəs alır doğru şəkildə. Sual verirsən. Verirəm ki, Toğrul, 5 yaşında bağçada nə yaşamısınız? Mən deyirəm ki, mən bilmirəm. Mən bilmirəm Xəylə xanım. Amma şuuraltıda hər şey var. Bütün informasiya şuuraltıda var. Necə olur? Və bu fantastika deyil. Bunu mən yox, bunu hər kəs sizə deyər. Bütün peşəkarlar... Mən şuuraltı necə işləyən gözəl bilirəm də. Mənim sənətim həkim. Ay, sağ ol, şuuraltı... Yox, onun ruhla nə əlaqəsi var? Necə nə əlaqəsi var? Ruh başqa həyatlarda, başqa orada belə nə yaşayıbsa, hamısı bunun oturur, bəli, oturur. Ora haradır? Bundan sonradakı... Buradan nə bitir? Onun mənbəyi nədir? Bir dəqiqə, buradan sonra biz öldü, onun mənbəyi nədir? O məlumatın mənbəyi nədir ki, buradan sonra... Sənin beynin, sənin şuuraltın... Mənim beynim onu demir axı. Ruh bədənə gələndə, bütün onunla olan keçmiş məlumat hamısı şuuraltıya yüklənir. Mənim gələn ruhum mənə deyib ki, elə bir şey yoxdur. O sizin ruhunuzdur, siz heç onu tanımırsınız. Siz ruhunuzu tanıyırsınızmı? Niyə tanımıram? Necə tanıyırsınız? Rasional insan kimi. Siz yaxşı, əgər deyirsiniz ki, mən Allaha tamam, Allah istədinsə vermədi falan filan. Siz özünüzə belə inanmırsınız. Niyə? İzah eləyəcəm. Əgər mən Allah hər şeyi mənə verir də, mən elə düşünürəm, mən sizə görə demirəm. Bugün Allah mənə o situasiyanı belə, o intuisiya deyilən bir şeyi verib ki, o da ruhla bağlıdır. Mənim o beyin prosesimin... Ruh var. Deyək ki, ruh var. Yoxdur, lap düşünün ki, yoxdur. Yox, sizin aləminizdə necə bağladınız? Sizin reallığınızda ruh var. İndi mənə nə maraqlıdır? Mənə maraqlıdır ki, indi siz bir karyera yolu seçmisiniz də. Dediyim kimi, mən baxdım videolara, orada var şirkətlərdə satışçılara trening verirsiniz. Sonra qadınlara münasibətlə əlaqəli məsləhətlər verirsiniz ki, manipulatorundan necə qaçmaq olar? Training, mentorship. Yox. Nə? O adı nədir onun? Şeydir. Əgər sən hansısa bir psixoloq desə ki, mən məsləhət verirəm, xeyr, absurd. Tamam, adı nədir onun? Sadəcə sən insanı içindəkini özünə göstərirsən. Ay nə olur? Tamam, bunun adını nə qoyaq? Konsultasiya. Konsultasiya deməyək, amma təlimdən söhbət gedirsə, təlimdə insanın şuuraltı prosesləri tamam da buna bir ad fikirləşək də, təlim olsun. Deyirəm, yox, bax təlimdə necə işləyirəm? Məsləhət deyil orada. Tamam da məsləhət deyil, təlimdir. Bir kəlmə söz deyəndə xəyli artıq buna göstərir ki, sənin şuuraltında nə proseslər var. Adını təlim qoyaq. Tamam. İndi bu təlimlərdə harda ki, ruhsallıq da rol oynayır, Allaha inanc da rol oynayır, özünə inam da rol oynayır və s. və ilaxır. Orada da ateist gəlsə də ona da kömək olamaz. Gözəl də, gözəl. Yəni bu o mənim dinimdə, onlara nə adəti? Onlar inancsız da insanlar ola bilərlər. Bu reseptlərlə ruhsallıq, nə bilim özgüvən, hansısa bir metodlar və s.lərin hamısını bir araya yığıb bir təlim verirsiniz. Düzdür. Sual ondan ibarətdir ki, misal üçün videoların birində onu gördüm ki, sahibkarlara müraciət edirsiniz ki, bəs satışlarınızdan problem var, biz kömək eləyərik.
Yəni ya sizə təlim keçəcəyik, ya sizin işçilərə. Yox, onlara elə deyil. Təlimin satış faizini artırmaq necə olar? Tamam da bu təlimdir də. Yəni Düzdür, bunun adı elə nə desəm deyirsiniz ki, yox elə deyil. Odur da. Bu təlimdə bu satıcılar sizdən nə məlumat əldə edir? Məsələn, mənə görə satışçıya təlim verəcək adam özü əjdaha satışçı olmalıdır və əsas fokusu da, əsas belə deyək də, professional keyfiyyətlər də olmalıdır. Oradakı metodları izah eləməlidir, psixoloji məqamları izah eləməlidir. Sizdə amma burada ruh da gəlir, nə bilim, satış da gəlir. Ona görə mənim maraqlıdır ki, siz icazə verin ki, mən sual verim. Sualım odur ki, icazə verin ki, lazımdır. Satışla ruhun heç bir əlaqəsi yoxdur. Yox, sizin dünyanı görmə perspektiviniz, rasionaldan kənar məqamlar vardır. Orada ruha inanırsınız misal üçün. Ruhumun işə nə adəti? Bu mənim düşüncəmdir. Yox, siz əgər adama deyirsiniz. Bax, burada səhv eləyirsiniz. Düz o deyil. Mənim satışla verdiyim təlim, mənim insanlara inkişafla bağlı təlimim ruha heç bir adəti yoxdur. Tamam, olmaz. Ruh mənim dünyama aiddir. Tamam, olmaz. Amma insanlara bəli, necə faizi qaldırmaq olar? Siz dediniz, əjdaha satıcı olub, gəlib texnika verəcək və onlar 15 nəfər oturub, onlar öyrənəcəklər satışı. Mən deyirəm ki, öyrənməyəcəklər. Hətta nə qədər əjdaha Niyə öyrənməyəcəklər? Məsələ bundadır ki, onun 3 nəfəri onu götürüb işlədəcək. 15-i götürməyəcək. 13-ü götürməyəcək. Niyə götürməyəcək? Çünki insana gəlib, mən də bu texnikanı eşidirəm, sən də eşidirsən. Sadəcə Toğrulda cəsarət olduğu üçün Toğrul hər kəsi özü kimi sanır. Orada bəlkə o qədər özgüvənsiz insan var. Bilgisi səndən məndən çoxdur, amma özünü təqdim edə bilmir. Yəni əsas problem özgüvəndir. Bəli, sənin özgüvənin yoxdursa, sən 25 dənə kitab oxu. Özgüvən sizə görə nədir? Özgüvən rahat özünü ifadə eləmək, rahat hər bir absurd fikri dilə gətirmək. Bəyənirsən, bəyənmirsən, tənqiddən narahat deyilsən. Danışır da insandır. Siz demişkən, biri bəyənir, 15-i bəyənmir. Amma sən rahat içindəki olanları dilə gətirib səsləndirə bilirsən. Və bundan qorxmursan, çəkinmirsən, öz haqqında da pis düşünmürsən ki, mən danışaram, deyərlər ki, yetəri qədər bilgisi yoxdur, mən danışaram, bəyənməzlər. Fərq eləmir, deyir, danışacam, mən bilgilərimi paylaşacam. Lazım olan insana özümü satacam. Lazım olan insana. Orada da oturan auditoriya, əgər sizin bugün qarşınızdadırsa, deməli, onun təcrübəsi yoxdur. Düzdürmü? Sizin qabağınızda oturub, siz təcrübəli satıcısınız, onun təcrübəsi yoxdur. Amma təcrübə o texnik tərəfdir, o aboydur. Sən binövrən o deyilsə, sən texnikalar əzbər bil. Sən onu sabah gəlib, bax məsəl üçün fürsət düşdü. Hansısa bir məşhur iş adamını keçir bölündən. Mən o qədər cəsarətliyəm ki, yaxınlaşıb mən ondan danışacam. Keçsə hansısa bir ortaq bir mövzu, işi belə ortaya atacam, amma danışacam. Amma insan var ki, böyründədir. İnsan var böyründədir. Yəni uğurlu satışın sirri cəsarətdədir. Özgüvəndədir. Cəsarət yox, o da deyil. Cəsarət var. Bir 50%. 50% bilirsiniz nədən ibarətdir? Əgər bir insan kreativlik hardan yaranır? Bax, kreativ insandır da. O sizin həyatınızda olan kreativ insanları, nə, baxmısınız insanın üzünə ki, sən kreativsən, necə bilmişsiniz ki, o kreativdir? İşinə baxmışam. Ay, sağ ol. Cəsarətlənib, gəlib bu işi sizə göstərir. Cəsarət biçəm, deyirəm ki, portfolio göstər, ona cəsarət lazımdır. Bir dəqiqə, gəldi lap işdədir. İşə gəlir düzəlməyə. Sumkasında çox şey var. Amma CV-sini çıxardır, verir. Biz CV-yə baxmırıq, soruşmursuz. Hə, CV-yə baxmırsınız. İnsanda cəsarət yoxdursa, o öz kreativliyini kimsə qabağına suna bilməz. Suna bilməz. Tamam. Yəni siz deyirsiniz ki, problemin kökündə cəsarət və özgüvən var. Özgüvən, əlbəttə tamam. ki. İnsan özgüvən. Eyni cümləni dedim, dediniz yox, indi deyirsən. Tamam. Özgüvən və cəsarət. Sual odur ki, siz o treninqlərdə insanlara özgüvənli və cəsarətli olmağı necə öyrədirsiniz? Öyrətmirik ki biz. Biz insana heç nə öyrətmirik. İnsan danışır. Primitiv bir sual verim. Sən kimsən? Mən Toğrul Səmədov. Ha, baba, cavab bir dənə buydu da. İnsan var ki, cavab verir. Hərdə fərqlidir. Cavab verir ki, sonra bir dənə Toğrulsuz, başqa? Başqa sizi nə maraqlandır? Məni maraqlandıran yox, sənin öz haqqında düşüncən. Mən Toğrul Səmədov. Hə, bir dənə düşüncə odur. Bir xanım da oturur, deyir ki, mən anayam. Burada bir problem var. Mən soruşuram ki, sən kimsən?
Sən kimsən sualına nə Orada niyə cavab problem verirsən? var ki? Ana özünü ana kimi Çünki görməklə nə insan problem var? özünü başqa bir mövqedə görmür. Yalnız anadır. Bu insan Bəlkə o bütün işdə həyatı, çox yaxşıdır. baxın, ola bilər, işdə də ona maneə törədilən məqamlar odur ki, o özünü ana gördüyü üçün, peşəkar işçi görmədiyi üçün heç bir doğru ona görə addımlar ata bilməz. Niyə atsın ki? Adam özünü ana kimi görür, ona da fokus olsun da. Axı mənim təlimimdə də oturub. Səhv yoldadır. Deyirsiniz ki, özü ana görürsənsə, get evə, uşaqlarına bax. Var. O gəlib inkişaf eləmək istəyir, amma deyir ki, mən anayam. Yəni analar inkişaf eləmir deyirsiniz yəni. Niyə o qədər? Mütləq işləmək lazım inkişaf eləmək üçün. Yox, onun seçimi odur. O Bu da deyir də gəlib səhv yerə gəlib də. Bax gəlib təlimə. Yox, bəs siz psixoloqsunuz, siz başa düşməlisiniz. Xeyr, doğru, siz yanlış danışırsınız. Deyirsiniz ki, sən kimsə deyir mən anayam. Sən də deməlisən ki, sən nə qədər yaxşı anasan. Deyir əla anayam. Deyirsən ki, bax nəyə əla görürsən ki, o işlə də məşğul ol. Xeyr, doğru. Xahiş edirəm. Mən elə eləsəm insanların potensialı içində qalar. Yəni anaların potensialı yoxdur. Ana ola bilər, o da seçimdir. Bu ana iki uşaqdan... Bu özünə elə reallaşdırmağı görür də. Nə var ki, burada problem nədir ki burada? Girdi universitetə, çox gözəl pozisiyadadır. İdarə həyətindədir, gəldi təlimə. Deyir ki, Xeyri xanım, mənim istəklərim var. Danışdı mənə istəklərindən. Amma mənim sualımla cavab verdi ana olaraq. Ona cavab verirəm ki, sən gözəl anasan. Amma aşırı fədakar anasan. Sən bütün həyat var. Ana fədakar olmalıdır. Bir dəqiqə, xeyr. Bu sizin düşüncənizdir. Ana niyə fədakar olmalıdır? Necə olmalıdır? Fədakar ana bədbəxt anadır. Bədbəxt anada fədakarlıq bədbəxtçilikdir. Sən özündən daima keçirsən. Mən xoşbəxt deyiləmsə, mənim övladım heç bir zaman gülə bilməz. Övlad mənim aynamdır. Bir valideyn xoşbəxtdirsə, övladı da xoşbəxtdir. Yox, biri evdə demagogdursa, biri də fədakardırsa, o övlad o evin aynasıdır və orada xoşbəxtçilikdən söz gedə bilməz. Sizcə sadəcə ana olmaqla xoşbəxt olmaq mümkün deyil? O burdadırsa o ana təkcə o ana olmaq istəmədi. O qabağa da getmək istədi. Ana yəni ola bilər. Anada olmaq, arxada olmaq deməkdir. Mənim də övladım var, onun da həyatı var. Onunla da məşğul siz deyirsiniz ki, o təkcə ana olmaq istəmədi, qabağa getmək istədi. O nə deməkdir? Sadəcə ana olmaq, arxada qalmaq deməkdir. Onun da seçimidir. Yox, niyə? O qədər gözəl analar var ki. Deməli, bu adam əgər yaxşı anadırsa, və ana olaraq da xoşbəxtdirsə, xoşbəxt olsaydı o girməzdi universitetə, gəlməzdi, burada qabağımda oturmazdı. O nəysə başqa bir şey istəyir. O burdadır artıq. Bəlkə onun da başqaları kimi beynini yuyublar ki, uğurlu olmaq üçün, qabağa getmək üçün mütləq işləmək lazımdır. Heç kimin beyni yuyub təlimdə otuzdurmaq mümkün deyil. Yox, onun ora gəlməyinin səbəbi odur. O təlim ki, o ana olaraq xoşbəxtdir, amma ona baxmayaraq yenə də nəsə yoxlayır. Çünki bütün cəmiyyət deyir ki, sən mütləq ki işləməlisən ki, qabağa gedəsən. Hansı qabağa? Seçimidir. O onun seçimidir. O xanımı şəxsən tanıyıram və hətta o təlim könüllü idi. 100 nəfərdən 15-20 nəfər hər bir qrupdan 29-30 nəfər uşaqlar var idi. O könüllü idi. Orada heç kim məcburi oturmur. Bizim dövlət o təlimin maddiyyatını ödəyir, amma tələbələr üçün o pulsuz idi və orada istəyən insan oradaydı. Mən sizə bir şey deyim, heç kimi məcbur nəyisə elətdirmək mümkün deyil. Bir yerə qədər gedir, qırılır. Onu başa düşdüm, amma mən yenə də başa düşmədiyim bir şey var. Bir dəqiqə, məsəl üçün, tamam, atıram. Deyirəm ki, suallardan biri. Hansısa bir sual. Siz onu fikirləşəncə mən sualımı verim. Deyin, mən düşünürəm onu. Mən bayaq sual verdim. Təlimdə necə işləyirik, o sualı bir də verirəm. Ki, bu təlimlərdə siz insanlara nə öyrədirsiniz? Xırda bir sualla insanın şuur altındakı maneələr üzə çıxanda, insanın özünə göstərirəm ki, bax bunu mən demədim, bunu sən dedin. Sən deyəndə də insan anlayır ki, ayda, mən özüm bunları qoymuram. Məsəl üçün, bir oğlan təlimdə deyir ki, işçidir, dövlət idarəsidir. Deyir ki, bizdə yaxşı qazanmaq mümkün deyil. Bizdə. Söhbət Azərbaycandan gedir. Deyirəm, niyə? Deyir, baxın, mən məsəl üçün maaşa çalışıram falan filan. Deyirəm, amma sən burada öz seçimində oturmusan, düzdür. Sən gözləndiyin həyatdan daha çoxmu? Nə qədər qazanmaq istəyirsən? 50-60 min. Dedim, səncə 50-60 minlə sən dövlət idarəsində qazana bilərsən? Bəlkə sənin seçimin yanlışdır. Onda insan geri dönüş eləyir özünə ki, xəyalım ayrıdır, amma seçdiyim addımlar, attığım addımlar da tamam yanlışdır. İnsan şuur altındakı prosesləri görür ki, məsəl üçün, mən bu koftanı, bu pencəyi istəyirəm, amma gedib girmişəm şalvar adilinə. Bu absurddur. Deməli, mənə maneə törədən nədir? Mənim seçimim. Doğru yolda deyiləm. Və yaxud hansısa bir düşüncələri mənə icazə vermir. Anadır, gözəl anadır, işləyir, daha yüksək qalxmaq istəyir. Deyir ki, şuur altındakı proses. Mən əgər daha çox işdə vaxt keçirsəm,
Mənim uşağım problem yaşayır. Təzə doğulandı, süd verirəm. Deyirəm ki, bəs sən niyə işini düşünürsən ki, çox saatlar işdə olmalısan? Bunu sənə kim deyib? Bunu sənə niyə yer ediblər? Sənin işin azad İş işdir. rejimi oda 8 saat. Yox, o dövlət işində çalışmır. Ben dövlət işi olmayan şeylərdə iş rejimi yoxdur ki. Bu insanlardan asılıdır. Necə insanlar? Mən məsəl üçün bir şey adam satıcıdır, dövlətdə işləmir. Xeyr, sənin işinə və İşdə sənin olmalı danışığından çox şey asılıdır. O necə danışır, ne satıcıdır da o 9-dan 6-ya orada olmalıdır. Toğrul bəy, hər kəsin Şimdi dediyi mən kimi qəşəng satıcıyam. Yox, hər orada kəsin olmalısan da. o satıcılığı seçib. O ayrı bir şey. Yox, bu adamın işi var, 9-6 işi var. Siz də Bu deyirsiniz ki, çox 9-6 qarsız. deyil bunun Nədir işi. bəs? Freelancer işləyir. SMM-dir. Okay, amma evdə də işləyir. çalışa bilər. Bəli. Yox, işdəki şərt nədir? Sən əgər peşəkarsansa, mən gəlib deyirəm ki, siz mənim işimi görürsüz SMM olaraq. Görürsüz ki, çox gözəl nəticələr verirəm. Deyirəm ki, Toğrul bəy, mənim uşağım balacadır. Mən işimdən də qalmaq istəmirəm, uşağımdan da qalmaq istəmirəm. Mən bu işi onlayn şəkildə çox görəcəm. Həftədə 3 gün gələcəm. Toğrul da dedi ki, çox sağ ol, mənə lazımdır. Lazım deyil, başqası tapılacaq. Budur da mən tapacağam, sən qaldın işsiz. O sizə elə gəlir. Niyə elə gəlir? Sən gəldin ondan müdirə. Müdir dedi ki, mən istəyirəm ofisdə olasan. Niyə absurddur ki? Siz olmayacaqsınız, başqası olacaq. Budur insanlar. Tapsın da onu da getsin. Freelance iş tapsın da. Bir dəqiqə gəldi, Toğrul bəy yox dedi. Toğrul bəy kimi çoxlu insanlar var. Var amma onu tapana qədər bu adam ac qalacaq, evdə uşağı var. Ac qalmayacaq. Niyə necə qalacaq? Pul göydən düşəcək. Yoxdurmu? Var, onda orada nə işdir ki? Siz dünyanın sonunu gətirdiniz bir işsizliyə görə. Yox, əgər sən müdirə bu requestlə gəlirsənsə, sən yox cavabı almağa razı olmalısın, hazır olmalısın. Olsun. Tamam da, bu da dedi yox. Olsun. Sən o riski götürdün, qaldın işsiz, evdə də uşağın var və sən növbəti iş tapana qədər 3 ay, 4 ay iş axtaracaqsan, ac qalacaqsan. Kim dedi 3 ay, 4 ay? Hə, göydə tapacaq, iş belə tökülür. Hamı da gələcək, deyəcək, qurban olaram, gəl bizdə işdə. Bu sizin düşüncənizdir. Yox, reallıqdır da, bu dünyanın həyatının reallığıdır. Göstərin mənə o reallığı. Gəlin gedəyin. Onun əgər o qədər seçimi olsaydı, elə gedərdi, əvvəlcə başqa iş tapardı daha yüksək maaşa. Sonra gəlib buna deyərdi ki, sağ ol, mən getdim. Orada mən remote iş tapmışam, daha yüksək maaş. Toğrul bəy onun işini görür. Toğrul bəy əslində baxın, bu nə düşüncədir? Toğrul bəy, mən sizə eyni materialı verirəm. Bu nə absurddur ki? Niyə? Vermirsən. Niyə? Çünki başqa komanda üzvləri ilə əlaqədə olmalıdır. Siz məni yoxlamadınız axı evdə. Mən heç istəmirəm. Mənim elə bir motivasiyam yoxdur. Niyə eləməliyəm? Bu sizin egovuzdur. Priçomdur ego? Mən müdirəm, mən bu qaydaları qoyuram. Xoşun gəlmir, get o başqa şirkətdə işləginə. Mən başqa şirkət bəlkə light şirkətdir. Vəsə. Tamamdır, get orada işlə də. Amma gəlib mənə deyəndə ki, sənin evi lazımdır, mən belə verim. Yenə problem yoxdur. Toğrul olmayacaq, başqası olacaq. Tamam da. İnsanların düşüncəsindən asılıdır. Bəs bu adam 3 ay işsiz qaldı axı. Əgər o buna göz alır, gedirsə, deməli onun hardasa arxasında bir 3-5 aylıq pulu var da eləyir. Yoxdursa, yenə də heç kim əcindən ölmür. Sən bilirsən ki, gələcəkdə sənin işin var. Sən gedib borcda tapırsan. Hər şey sənin düşüncəndən asılıdır. Neçə illərlə iş tapmayan insanlar var. Onların zəifliyidir. Doğru, zəifliyidir. Mən uşağımla tək qalanda, mənim yaxşı qohumum var, Allah canını sağ eləsin. Mən ondan pul aldım. Mənim işim falan yox idi. Heç nəyim yox idi. Mən bir əminlik var idi ki, mənim işim olacaq. Qaytardım. Uşağımı da ən yaxşı bağçaya qoydum. Öz həyat düzənimi də düzəltdim. Qaytardım. Heç kim qalmır bunun altında. Səndə bu düşüncə niyə deyirəm çox önəmlidir. Sən düşünürsən ki, ayda gedib indi borc alacağam. Aylarca, illərcə bəlkə bu borcun altında əziləcəm. Hə, əziləcəksən. Çünki sən cəsarətsizsən. Sən özünü o qədər aşağı səviyyədə görürsən ki, düşünürsən ki, mən iş tapa bilməyəcəm. Hər kəsin içində bir bacarıq var. Tapacaqsan. Tək ki cəhd elə, tək ki bir şeyə get, addım at. Mən o qədər insanlar tanıyıram ki, sahibkardılar. Даже sənin yetəri qədər professionallığın yetəri qədər çatmırsa, insan sənə elə bir pozisiya verir, tək ki səni dolandırsın, müəyyən yerə qədər. İnsanlıq ölməyib bu dünyada. Tamam. Gəl sizə bir misal çəkim. Çəkim. Bununla da təqribən yekunlaşdıraq. Deyək ki, bir adam var, ali savadı yoxdur, məktəb savadı yoxdur, məktəbdə 2 ilə oxuyub, dil də bilmir və hal-hazırda fəhlə işləyir. Ona görə də özgüvəni yoxdur, heç nə sata bilmir və s. Gəlir müdirə deyir ki, mənim evdə uşaqla vaxt keçirmək istəyirəm, xahiş edirəm, mənə icazə verin, mən yarım ştat işləyim, amma eyni pul istəyirəm. Müdir də deyir ki, bala yox. O da gəlir sizin yanınıza, deyir ki, Xəyalə xanım, bax, mən belə bir vəziyyətdəyəm, işsiz qalmışam, getmişəm, indi borc götürmüşəm qohumlardan
Mən bu borcun altında itib batacam. Siz ona necə kömək edəcəksiniz? Mən sizə bir şey deyim. Fəhlə heç bir zaman ağlına gətirə bilməz ki, cəsarəti toplaya bilməz ki, gedim mən müdirimə deyim ki, mən yarım ştat deyilən bir şey onun heç beynində yoxdur. Bu bir. İkincisi, psixoloqa qalsa, o düşüncədə prosta insanlar işdən çıxıb, işsiz qalıb, işdən çıxardıblar bunu. İşsiz qalıb, gedib borc götürüb. O mənim yanıma gəlmir. Eləsi mənim yanıma gəlmir də mən illərcə bunun deyək ki, gəldi də bu adama necə kömək eləyəsiniz? Düşüncəsinə görə gəlmir. Yox, bax gəldi. O gəldisə, bu cəsarətlidir də siz deyən kimi, gəldi. Əgər o gəldisə, gəldi. Hə necə kömək eləyəsiniz? Artıq onun cəsarəti var. Tamam. Onda deyirsən onun ki, sizə ehtiyac yoxdur da. Cəsarəti var da. Yoxdur. Yol göstərən var da. Hər kəsin yol göstərəni var. Yox, bax cəsarətli adam gəldi də yanınıza, ehtiyacı var sizin köməyinizə. Necə kömək eləyirsən? Deyirsən ki, onun daha da özgüvənini qaldırıb deyirsən ki, nə bacarsan bacar, get gir işini istə. Get gir bir şirkət, 2 şirkət, 5 şirkət, biri səni qəbul eləyəcək. 100 dənə şirkətlər, 100 dənə marketlər, 100 dənə nə bilim o qədər çox işlər var ki, insanlar bilirsiz nə edir? Mən burada Toğrul bəy mənə yox dedisə, vəsə bitdi. Bitmir. Toğrulla heç nə bitmir. Fidan var, başqası var, başqası var. Durma, sadəcə durma, hərəkət elə. Hər şey başa düşdüm. Deməli, gələn adama ürək dirək verirsiniz, cəsarət verirsiniz. Ürək dirək vermirsən, göstərirsən, cəsarət. Tamam, bunu başa düşdüm. İndi baxın, bu sizin dediyiniz hər şeydən, məsələn, mən bu xidmətləri almazdım. İndi ona görə sual nədən ibarətdir? Bu son belə sualdır, bundan da yekunlaşdıraq. Bu istənilən satışda value proposition var da, yəni mən verdiyim dəyərin təqdim etməsi ki, mən sizə nə dəyər qatacam? Məsələn, sizin verdiyiniz təlimlərin value proposition nədir? Hansı dəyəri verir insanlara? Dəyəri? Hansı dəyər də value? Ценность. Какая ценность ваших Моих услуг огромная ценность. Əgər siz mənim səhifəmi diqqətlə izləsəz. Ben sual verim sizdən eşitmək istəyirəm. Cavab verirəm də. Hər bir təlimdən sonra izləyici daha da çox artır və tələbələr, təlimdə iştirak edən işçilər, dövlət işçiləri hər dəfə yazır ki, sizdən sonra biri yazır, cəsarətlənmişəm, addım atmışam, işimi dəyişmişəm. Biri yazır ki, əvvəl ağzımı heç bir balta açmazdı, indi məni sustura bilmirlər. Rahat şəkildə özümü ifadə edirəm, fikirlərimi sunuram. Biri yazıb ki, vəzifəmi qaldırdım. Hətta təlimin sonunda dövlət müəssisədə idik. Sonda oranın böyük vəzifədə olan bir şəxs idi, dinlədi axırıncı günü. Bir xanım bizə təşəkkürünü bildirəndə, ayağa qalxdı təşəkkür bildirəndə, işçisidir, bəlkə 5 ilin, 10 ilin işçisidir. Qayıtdı dedi ki, mən deyir şokdayım sizə. Mən sizi bu qədərini, bu qədər danışıqlı, bu qədər özünüzü ifadə elədiyinizi görməmişdim. Mən ümumiyyətlə sizin pozisiyavız haqqında düşüncəmi dəyişməliyəm. Mənim təlimim insanlara mənə və Sədaya xanım, yəni mənim partnyorum var, bərabər təlimləri aparırıq. İnsanların həyatın əvvələ və sonraya dəyişilir. Əsas odur ki, insan nəyisə eləmək istəsin. Zaten bizim təlimimizə öz üzərində işləməyən, həyatını dəyişməyən insan gəlməz. Mümkün deyil, düşmür ora elə insan. Hətta ən çox pasiv olan insanlarda ən çox nəticə verir onlarda. Kim ki çox pasivdir ya da nabarot çox demagogluq eləyir. Mən ucu əzbər bilirəm. Axırıncı tələbələrdə biri var idi, adını çəkməyəcəm, çox yaxşı uşaq idi. Heç mən bilmirdim o 8 yaşı var. Hamısı 20, 21-də, yuxarı 23 yaşlardaydı. Onun haqqında 18 yaşı var idi, mən onu bilmirdim. Yox siz dediyiniz o deyil, yox o siz dediyiniz o deyil. Axırıncı, ikinci günü, 2 günü idi təlim. İkinci gündə yaxınlaşdı, dedi ki, Xəli xanım, var, haqq var sizin dediklərinizdə. Onu təlim dalbadal olmur. Təlim 2 gün, 3 gün məsafə ilə olmalıdır ki, onlarda vəbşə bir həftə. İnsan gedib, cəhd edib, nəyisə dəyişməlidir, addım atmalıdır. Xəli xanım bunu dedi, qoy biri yoxluyum. Mən bu yoxlamağı narkolojida çalışırdım. Orada bir xanım mənim üçün dərs oldu. Mən bunu bütün təlimlərdə deyirəm. Narkoman idi, yata bilmirdi. Onlarda bilirsiniz, ağır lomkalar olur ilk günlərdə. Dedi ki, Xəli xanım, mən yata bilmirəm də, mən çox pisəm. Buna neyəsən, narkomandır, beyin də o beyin deyil. Psixosomatika. Dedim ki, bax, sən axırıncı itoq olur da onlarda. İtoqda oturanda nə düşünürsən? Ayda gedəcəm, hamı yatacaq. Mən yenə də bütün gecəni yata bilməyəcəm, qanım qaralacaq falan filan. Dedim, sən bunu düşünürsən? Dedi, düşünürəm. Dedim, amma sən itoqda oturanda beynini aldat, sadəcə dinən ki, gedəcəm, hamıdan da tez yatacam.
güldü mənə. Narkomanlar da mənə bilirsiniz necə baxırdı. Yəni bu nə danışır? Əzbərləyib nəyisə gəlib oturub qabağımızda. Bir həftə mi 10 günmü keçdi. Gəldi mənə yenə çağırdı o xanım. Dedi ki, Xəyrə xanım, mən sizə təşəkkür eləmək istəyirəm. İlk öncə siz mənə bunu deyəndə mən sizi boğub öldürmək istirdim. Yuxudan ölürdüm, lomkaydı. Deyirəm, ha bunun başı xarabdır. Bu mənə nə deyir? Öz beynivə dinən ki, gedib yatacam. Absurd. Deyir, Xəyrə xanım, ondan sonra 3 gün, 4 gün də ölürdüm. Dedim, слушай, hər şey eləmişəm. Dərman da verirlər. Xeyri yoxdur da, lomkası o qədər güclüdür ki, dərman ancaq lomkanı azalda bilir. Dedi, doktor oturanda dedim ki, gedib yatacam. Gedib hamıdan tez yatacam. Xəyrə xanım dedi, girdim. Psixosomatika o qədər gözəl işləyir. Dedi, girdim, necə yuxuya getdim onu bilmirəm. Prosta gəldim ki, sizə təşəkkür bildirim. İnsan bir şey eləmək istəyirsə addım atmalıdır. Tamam. Bu yüksək notda o zaman bitirək. Çox sağ olun gəldiyinizə görə. Mən də sizə təşəkkür edirəm. Çox maraqlı. Hətta hələ belə bir söhbətim olmayıb mənim. Çox maraqlı və nə dedim, adınızı nə qoyacağam? Provokator. Provokasyon videolar olacaq inşallah. Çox sağ olun. Oldu. Çox sağ olun.